Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyıb. Oxu24.com haber verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə hökumət saati zamanı çıxışında deyib. Əgər Madrid prinsiplərindən əvvəl Qarabağın öz müqəddəratını təyin etmə yeri SSR idisə, Madrid prinsiplərindən sonra Ermənistan tərəfinin parlaq diplomatiyası nəticəsində Azərbaycan Qarabağın öz müqəddəratını təyin etdiyi məkana çevrildi, Paşinyan bildirib. Onun sözlərinə görə Madrid prinsiplərinə əsasən Ermənistan Qarabağı Azərbaycanın tərcib hissəsi kimi tanıyıb və onlar bugün həmin sənədin meyvələrini yığırlar. Bizim səhvimiz bu oldu ki, bunu hələ 2018-ci ilin mayında deməli idik. Lakin fikirləşdik ki, gələcəkdə bir təhər bu tələdən çıxa bilərik. Tələ beynəlxalq səviyyədə razılaşdırıldığı üçün biz bunu edə bilmədik. Ermənistanın hökumət başçısı əlavə edib. Paşinyan qeyd edib ki, Madrid prinsiplərindən əvvəl Ermənistan tərəfinin mövqeyi belə idi ki, Qarabağ heç bir zaman müstəqil Azərbaycanın tərkibində olmayıb və SSR-nin dağılması kontekstində öz müqəddəratını təyin etmək hüququndan istifadə edir.